uşağım əlildir, genməz olmuş epilepsiya, əqli geri, inkişaf geri qalması problemidir. Balnisaya gedirik, Məmmədova Təranəyə, bizə deyir ki, dərman yoxdur. Hər ay biz bax beləyik ki, indi balnisiyada uşağımı düşürtmüşəm, deyir ki, yoxdur dərman. Uşağım 5 ildə əlildir. Nədir xəstəliyə əlildir? Epilepsiya, genməz olmuş epilepsiya. Nə dərmanları alırsınız? Depakin 500-lü yallıq, klonazepam allıq, bir də epinef allıq. Mən uşağın atasıyam. Uşağı 5 ildir Tərana Məmmədova bizim başımıza oynasır. Bizim dərmanımızı vermir. Hər ay belədir, hər ay. Hər ay deyir, bugün gələcək, səhər gələcək. Hər ay bu bir ay qalır, keçir o bir aya. O bir ay gedirik gənə elə. Vermir, dərman vermir bizə. Nə süründürür. Süründürür, deyir, yoxdur, dərman yoxdur. Dərman yoxdur, deyir. Bir dəfə də getdim, dərman yoxdur, deyir. Uşaq da xəstəxanada özündən gedirdi, acildə. Getdim, dedim ki, dərman, uşaq vəziyyəti pisdir. Yoxdur, deyirdi. Çıxartdı ortalığa, hardan çıxartdı bilmirəm. Bayaqdan deyirdi, yoxdur. Çıxartdı ortalığa, dedi, gəla, heç kim bilməsin. Heç kim bilməsin, ha, deyir. Bə nətər oldu, bəs. Hər ay bizim başımıza bu formada oynatır. Hər ay. Adın nədir görür? Şirin Naciyev. Buranım, kime müraciət edilmək üçün? Mən təbbi müraciət edirəm. Cənab Prezident, xayiş edirəm. Maa köməkli eləyəsiniz. Qalmışıq bu taranəm həkimin əlində. Ha vaxt gedirəm, deyir ki, yoxdur, dərman yoxdur. Ha vaxt gedirəm, dərman yoxdur. Uşağım da pis vəziyyətdə. Xayiş edirəm, maa köməkli eləyəsiniz. Bizi çox süründürür. Get gələ salı. Xəstə uşaqla qallıq xəstəxananın həyətində. Deyir, gedəlin hara qalbidir, qoca. Heç nə söz batmır adama. Gülür uşağımızı bizdə. Bir malcəsin vaxtında eləyək onun. Biz uşağımızı bir tərəfə çıxardaq. Nə ola, xarş eləyirik təbibdən, ondan sonra baş prezidentimizdən, Mehriban xanımdan, hamısından xarş eləyirəm bizə kömək eləsin. Kömək eləsin bizdə uşağımızı dava dərmanın vaxtı vaxtında eləyə bilək. Çünki Taranə nə qədər ki oradadır, oranı nədim qarət edir də, imkan vermir də millətə yaşasın, uşağına dərman alsın, ondan çox süründürür. Çox, elə bir delavoyluq edir də orada. Ne demirsən ki, ay Tərana doktor, bu uşaq xəstədir. Deyir, özü də gördü, deyir ki, uşağınızı zəhərliyirsin. Bunu nə tər zəhərim, bunu həkim yazmasa, mən öz başıma dərman verim, heç hansı valideyn uşağını götürüb dərmanla zəhərliyər? Və mən də istəyirəm sağalsın. Nə zəhərləməyə? 5 ildir bu dərmanı atmır ki, bu uşaq? 5 ildir bu dərmanı atır. Niyə sual vermişsiniz ki, 5 ildir zəhərləməyib, indi zəhərləməyib? Deyirik də. Oradan deyir, elə öz dediyin özü təkrar, bir də təkrar edir. Öz dediyin bir də təkrar edir. Bir damcı da danışan kimi deyir, nə qışqırırsan? Özü acaqalı adamı döyə çıxardacaq.